Son illər dinamik iqtisadi inkişaf sayəsində Azərbaycan xarici yardım alan ölkədən donor ölkəyə çevrilib. Azərbaycan Xarici İşlər Nazirliyinin Dünya Humanitar Yardım Günü münasibəti ilə açıqlamasında belə deyilir. Nazirliyin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva qeyd edib ki, Azərbaycan Ermənistanın işğalçılıq siyasəti nəticəsində ciddi humanitar problemlərlə üzləşsə də, artıq özü dünyada humanitar fəlakətlərin qarşısının alınmasında fəal iştirak edir. Xarici İşlər Nazirliyi yanında 2011-ci ildə yaradılan Azərbaycan Beynəlxalq İnkişaf Agentliyi AİDA bu sahədə mühüm addımlar atıb. Bugün AİDA Agentliyi iki istiqamətdə, humanitar istiqamətdə, eyni zamanda inkişafa yardım istiqamətlərində layihələr həyata keçirməkdədir və hazırda dünyanın 90-dan çox ölkəsi AİDA Agentliyinin həyata keçirdiyi layihələrdən faydalanmışdır. Yalnız bu il ərzində 2019-cu ildə ölkəmiz 1 milyon ABŞ dollarından çox humanitar yardım göstərmişdir. Bu sırada xüsusilə qeyd etmək istərdim ki, 2019-cu ilin yanvar ayında Burundi qaçqınlarına yardım göstərilməsi məqsədilə BMT-nin qaçqınlar üzrə Ali Komissarlığı vasitəsilə müvafiq maliyyə yardımı göstərilmişdir ölkəmiz tərəfindən. Həmçinin Yəməndə yaşanan humanitar böhranla əlaqədar BMT-nin humanitar yardımını əlaqələndirilmişdir. Ofisi vasitəsilə bu ölkədəki vəziyyətlə əlaqədar da Azərbaycan tərəfindən müvafiq yardım göstərilmişdir. Bundan başqa Azərbaycan Prezidentinin göstərişi ilə İranda baş verən sel fəlakətinin nəticələrinin aradan qaldırılması məqsədilə qonşu ölkəyə humanitar yardım göndərilib. Azərbaycanın beynəlxalq səviyyədə humanitar fəaliyyətində Heydər Əliyev Fondunun xüsusi rolu var. Qurumun təşəbbüsü ilə Pakistanda bir neçə humanitar layihə həyata keçirilib. BMT-nin təsis etdiyi Dünya Humanitar Yardım Günü 2009-cu ildən qeyd olunur. Bugünün tarixçəsi 2003-cü ildə 19 avqust günü BMT-nin missiyasının əməkdaşlarının İraqda qətlə yetirilməsi ilə bağlıdır. 90-cı illərin əvvəllərində Ermənistanın hərbi təcavüzü nəticəsində ən böyük humanitar fəlakətlərdən birinə şahidlik edən Azərbaycan, BMT institutlarının qaçqın və məcburi köçkünlərimizə dəstəyi yüksək qiymətləndirilir. Biz də bugün öz həyatlarını təhlükə altında qoyaraq başqalarının həyatını xilas etmək və yaxşılaşdırmaq üçün çalışan bütün humanitar yardım işçilərini bugünkü gün münasibəti ilə təbrik edirik.